Ben şehit Yasin, Yasin'in anasıyım. Benim oğlum et muharebeye könüllü gidip. O öz can feşanlarıyla muharebede yerlerimizi azat edildi. Füzuli'de şehit olurken. Ben Cenab-ı Prezident, sizden harç edilirim. 92'nin gazisi Salih'i Gedebey rayonunun icra başçısı olup, hamının arkası dayağı olup, sizden harç edilirim. Buna kömek edeyim. Bunun bırakılmasından alakadar tezleştirin işimizi. Bu ölüm ayağındadır. Ölümden üzbeüz dayanır. Harç edilirim artık dereceli. Sizden bir şehit anası kimi bu gazini tezlikle bırakın. Mən 1-ci Qarabağ Zabit Müharibə Veteranı Həsənov Qəzəfər Məhəmmədoğlu, Qazi Rüstəm Salihin vətən qarşısında xüsusi xidmətlərini, aclıq aksiyası keçirməsi və ölüm təhlükəsi olduğuna görə Ali Başkomandan İlham Əliyevdən xahiş edirəm ki, onun azadlığa buraxılmasına köməkli edəsiniz. Bir daha təkrar edirəm ki, Qazi Salih Rüstəmov müharibə dövründə xüsusi rəhbərlik sahəsində xidmət olmuşdur. Ona görə onu yenə deyirəm, xidmətlərini nəzər alaraq Salih Rüstəmovun azadlığa buraxılmasına Ali Başkomandandan xahiş edirəm. Mən Gedəbəy rayon Mehdiquliyev küçəsində yaşayan şəhid anası Qəhrəmanov Kamranın Ağdərə uğrunda gedən döyüşlərdə İtkin düşmüşdür. Mən prezidentimizdən bir şəhid anası kimi İlham Əliyevdən xahiş edirəm. Gedəbəydə icra başçısı işləyən, Başkənddə qazi olan şəhid ailələrinə, veteranlara yardım göstərən Rüstəmov Salihin azadlığa buraxılmasında biz şəhid ailələrini eşidib, ona kömək etsin. Mənim İskəndərov İslam Qaroğlan oğlu. Mənim doğma qardaşım İskəndərov Yaşar Qaroğlan oğlu. Bizim Gədəbəyin öz dağlarında şəhid olur. Mənim öz oğlum İskəndərov Toğrul İslam oğlu. 2-ci Qarabağ müharibəsinin iştirakçısı olur. Mən Cənab Prezident İlham Əliyevə üzünü tutduq deyirim. Salih müəllimin azadlığa buraxılması haqqında ondan çox xahiş edirik. Və Salih müəllimin çox əməyi olub Gədəbəydə. Qazimiz olub, icramız olub. Səngərlərdə əskərlərimizlə çiyin-çiyinə vuruşub zamanı ilə. Mən Hüseyinli Cavid Faiqoğlu. Vətən müharibəsi zamanı könül olaraq döyüşlərə qatılmışam. Füzuli, Şuşa, Kəlbəcər istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Mənim Cənab Ali Başkomandan İlham Əliyevdən bir xahişim var. Bu xahişim özümlə bağlı deyil. 1-ci Qarabağ müharibəsi qazisi Gədəbəyə erməni işğalının qorunmasının əsas səbəbkarı, Başkənd zəfərinin memarı, bizimki məskərlərlə Səngərdə çiyin-çiyinə döyüşmüş, hal-hazırda ölümlə üz-üzə qalan Salih Rüstəmovu azad etməsini xahiş edirəm. Mən Gədəbəy rayon Daşbaş kənd sakini Əliyev Sahil Əlovu, vətən müharibəsi iştirakçısı, Füzuli rayonu Şuşa şəhəri, Kəlbəcər rayonu azadlığa uğrunda gedən döyüş əməliyyatlarında da iştirak etdim. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevdən xahişim budur ki, 1-ci Qarabağ müharibəsi qazisi Rüstəmov Salihin azadlığa buraxılması haqda bir tədbirdir. Həmşirov Turalın atası Tərəf, oğlum həmşə hərbiyə meyilli olub. Əskərindən sonra da könüllü getdi. Laçın bölgəsində şəhid oldu. Cəmi şəhidlərimizin hamısına Allah rəhmət eləsin. Prezidentimizdən, Cənab Prezidentimiz İlham Əliyevdən bugünkü günü xahiş edirəm ki, bizim Salih müəllim
Rustamov azadlığa bırakılmasından ötəri üçündürsə kömək eləsin. Mən vətən müharibəsi şəhidi Müzəffərli Kənan, atası Abdullayev Azər Müzəffəroğlu, Qazi Salih Rüstəmov vətənə xüsusi xidmətlərinə və ölüm təhlükəsi ilə üzləşdiyinə nəzərə alaraq möhtərəm cənab prezidentimiz Ali Baş Komandan İlham Əliyevdən xahiş edirəm ki, Salih Rüstəmovun azad edilməsinə köməklik edəsiniz. Mən Qarabağ, birinci Qarabağ iştirakçısı kimi onu deyə bilərəm ki, Salih Bəy Gələbəydə nəinki icra başçı işləri deyir. Ondan da çox qabaqlar 88-ci ildən başlayaraq devlətli uğrunda mübarizədə müstəsna xidmətləri olmuşdur. Nəinki döyüşlərdən qabaq biz ücə sufratlarımızı da Ağdamla, başqa Gəncədən, başqa ərazilərdə bütün sursatlarımızı Salih Bəyin təşəbbüsü ilə hər bir şeyimizi hazır eləmişdik. Bizim həmin devir müharibə başlayanda bizim elə bir çətinliyimiz olmadı. Salih Bəyin əməyi sayəsində biz müharibədə qalib gəldik, başkəndi boşaltdıq. O hamısı bugünkü gün deyə bilərəm ki, Salih Bəyin təşəbbüsü ilə müstəsna xidmətlərinin nəticəsidir. Mən Ali Baş Komandandan xahiş edirəm ki, günləri Salih Bəy günahsız həbsdə yatmasına icazə verməsin. Ali Baş Komandandan onu da xahiş edirəm ki, onun bir körpə oğlu xəstə, birinci qrup əhli oğlu vardı, onu nəzərə alsın. Özün xəstəliyi var, onu nəzərə alsın. Artıq 27-ci gündür ki, aclıq elan elifdir. Onun bir günahı olsa, bugün mən də heç bir vaxt o haqda danışmaram. Mən bilirəm ki, Salih Bəy günahsız həbs olunubdur. Ona görə də ürəklə çıxıb Salih Bəyə müdafiə edirəm. Salih Bəyə azadlığını tələb edir. Yəni, dediyimiz odur ki, Salih Bəyin günahı olsa heç bir gələbəli onun haqqında heç nə deməz. Bugün Salih Bəy günahsızdır. Salih Bəy işlədiyi devirdə də heç bir adam ondan narazı qalmıyıbdır. Salih Bəyin devrində yeganə bir icra başçısı olur ki, Gələbəydə rüşvət olmuyubdur. Heç bir adam deyə bilməz ki, həmin devirdə Salih Bəy heç nəinki kabinetdə oturubdur. Salih Bəy həmişə postlarda, zastavalarda olubdur. Mən onun canlı bir şahidi kimi deyirəm ki, onların zastavanın yolları yox idi. Postlarımıza çıxmağa yolları yox idi. Hamısını Salih Bəyin vaxtında zastavalara yol çəkib. Öz əlinlə, əməyinlə, zulmundan ki, yəni zastavalarımız o vaxtı hamısı bizim istədiyimiz üstəlikləri əldə eləmişik. Onun da axır nəticəsini biz gördük ki, qələbəni biz çaldıq. Əgər o dediyimiz devir onları eləməsəydi, o təminatları biz görməsəydi, biz ondan da qabaq hələ gedib Ağdamdan, başqa yerlərdən rusların bazaları var idi Ağdamda. Ağdamlar bunu yəqin ki, şahiddir. O bazaları biz gətirdik, nə qədər sinariyyatlar, qələbəni